هذا الوضوء. نعم استمز بوزان شيلر. الخارج من السبيلين مطلقا سواء من القبل او من الدبر من ذكر من انثى. ön ve arkadan çıkan her bir şey. Önden isten arkadan fark etmez. Her bir çıkan her bir şey destemazı bozur. نعم. زوال العقل بنوم او اغماء او سكر او جنون. Əmçinin ağlı, ağlın getmək istər, bu özündən getməklə olsun, istər dəlliklə olsun, istər də içki ilə olsun, fərq eləməz. Nəam, ən-nuas, əgər kan yəşur bi nəfsin və ləm yəxruc min hurih, fəvdu səhih və la batil. Amma mürgüləməyə gəldikdə isə, əgər insanı mürgülədiyi zaman hiss edirsə, ətrafda olanları hiss edirsə, özündən nə çıxacağını hiss edirsə, onunla dəstəmazı səhihdir, yox əgər hiss etmirsə, artıq dəstəmaz batildir. Nəam, əkl, ləhməl cəzur, ləhməl ibl. Həmçinin dəvə əti yemək dəstəmaz bozan şeylərdəndir. Nəam, ərriddə nəsəl afəs sələmə, ləna mubtəl əl-kullə əməl. Həmçinin insanın mürtədd olması, dindən çıxması, çünki bu bütün əməlləri batır edir, ilçidə dəstəmazdır. Əmmə məssəd zəkər fəyüstəhəb ləhu əl-vudu, və Allahu ələm. Həmçinin, amma insanın övrət yerinə bilavasitə əlini vurması yaxşıdır ki, dəstəmaz alsın, düzünü Allah bilir.